Birinci de deyilir ki, tam ifadəni göstərin. Tam ifadəni göstərin o deməkdir ki, məxrəcdə A, B, X, Y olmamalıdır. Hamısı ədəd olmalıdır, yəni məxrəcdəki. Burada məxrəcdə X, Y var, olmaz. Burada A var, olmaz. Burada A plus 1 var. Şimdi məxrəclərdə X var. Amma burada məxrəcdə nə var? 2. Deməli, tam ifadə bu olacaq. Aydın oldu. Y variantı. Ömər aydındır. Ay Ömər. Yaxşı, getdik. İki nömrəli sual. Aydın olmasa deyim, bir də izah edeyim. İki nömrəli sualda birincini müxtəsər vurma düsturu kimi açıram. 2x kvadratının kvadratı o nə deməkdir? 2-nin kvadratı 4, x üstü 4. 2-nin kvadratı 4, x üstü 4. Üzərinə gəlinsin. Birincini ikinciyə vururam. Sonra da 2 mislin. 2-ni 3-ə vururam. 6. 2 mislində neçə eləyəcək? 12. X kvadratı y, ha? Bax, birinci və ikinci, bu düstur hansıdır? A üstə gəlinsin, B-nin kvadratı nasıl olsun, nədir? Birincinin kvadratı, birinci və ikinci hasilinin iki misli üstə gəl ikincinin kvadratı da 7-ci sinifdə keçmişik. Bu düsturu gətirib bura tətbiq edirəm. Yazdım birincinin kvadratı, 2-nin kvadratı 4. X kvadratının kvadratı 2-ni 2-yə vururam, x üstü 4. Üzərinə gəlinsin, 2-ni 3-ə vururam, 6, 2 misli bax. 2-ni 3-ə vurdum, 6. 2 misli də 12 elədi. X kvadratını da y-a vursam, x kvadratı y. Üzərinə gəlinsin. 3-ün kvadratı 9, y-ın kvadratı. Okeydir də bu. Üzərinə gəlinsin. İndi buna baxaq. Bunu da vurub açaq. 2x kvadratını 3y-a vursam, eləyəcək 6 dənə x kvadratı y. 2x kvadratını 2x kvadratına vursam, eləyəcək 4 dənə x üstü 4. 3y-ı 3y-a vursam eləyəcək 9 dənə y-ın kvadratı. Mənfi 3y-ı 2x kvadratına vursam bu da eləyəcək 6 dənə x, y-ın nəyi? Kvadratı elə deyil. Bərabərdir. Aldım fantastik bir şey. 4 dənə x üstü 4-ün üzərinə 4 dənə x üstü 4 gəlirəm. X üstü 4-lərə bir baxıram. 8 dənə x üstü 4 eləyər. Sonra gəlirəm buna. Bax. 12 dənə x kvadratı y burada var, 6 dənə x kvadratı y burada var. 12 dənə x kvadratı y-ın üzərinə 6 dənə x kvadratı y gəlsəm neçə eləyəcək? 18 dənə x kvadratı y eləyər. Eləyər. Burada da x kvadratı y-dir. Bax, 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 burada səhv eləmişəm. Bu da x kvadratı y-dir. Hə, bax bu 12-nin üzərinə bu 6-nı gəlsəm eləyəcək 18. 18-dən tezdən bu 6-nı çıxsam neçə eləyəcək? 12 dənə eləyəcək x kvadratı y. X kvadratı y-ları da bir baxdım, getdi. Bunlara da baxmışdım, bunlar da getdi. 9y kvadratından da 9y kvadratını çıxana 0 eləyir də. Şox, misal getdi. Aydın oldu. Biraz çətindir, hə? Mötərzəni vurub açırsan da sadəcə. İndi bir də qayıdacağım ona. Gəlirəm buna, üçüncüyə. Üçüncüdə deyilir ki, ifadəsinin vuruqlarına aid. 7-ci sinifdə də keçmişdik ki, hər hansı ifadənin vuruqlarına aid deyəndə həmin ifadəni hansı şəklində göstərmək lazımdır. Göstərək. Bax, buradan, bunların ikisindən. X kvadratını mötərzə xaricinə çıxartsam, qalacaq x minus 3. Bunların ikisindən nə? Bax, bunu da mötərzəyə alıramsa burada. Qalır qabaqdakı mötərzəyə görə, mənfiyə görə. Bu eləyəcək x minus 3. Bax, bu qabaqdakı mənfiyə görə bu minus elədi, buradakı plus. Aydındır mı? Hər ikisində x minus 3 olduğuna görə, x minus 3-ü bir də mötərzə xaricinə çıxardıram. Mötərzənin qabağında burada 1 var da yazılmayıb. Burada x minus 3 mötərzə xaricinə çıxıbsa, bax, buradan da çıxıb, buradan da çıxıb. Qalır x-in kvadratı minus 1. O da bərabərdir. X minus 3. X-in kvadratı minus 1-in kvadratını da müxtəsər vurma düsturu kimi açsam. Eləyər x minus 1, x plus 1. Çətin də, hə? Ömər, sənə çətin gəlir? Ömər deyir, bu nə dünyadır? Dünyadır, mən düşmüşəm. Bir yana buradan izah eləyək. Baxın, x kubu minus 3 x kvadratı. Bir dəqiqə düzəldəcəm. Minus x plus 3. Əslində, bu 7-ci sinif mövzusudur. Bunun ikisini bir qruplaşdırıram, bunu bir qruplaşdırıram. Yəni, elə eləməliyəm ki, mötərzələr eyni olmalıdır. Bunların ikisindən x kvadratını mötərzə xaricinə çıxartdım. X kubundan 3 dənə x-dan 2 dənə x-i mötərzə xaricinə çıxartsam, 1 dənə x qalır da. 3x kvadratından x kvadratını çıxarmışamsa, 3 qalır da. Düzdür mü? Bunların ikisindən də baxma, mənfini mötərzə xaricinə çıxartdımsa, x minus 3 qalardı. Qabaqdakı mənfiyə görə bu plus minus oldu. Bərabərdir. Hər ikisində x minus 3 olduğuna görə x minus 3-ü bir də mötərzə xaricinə çıxartdım. Qaldı orjəyə, bax, x minus 3-ü mötərzə xaricinə çıxarmışamsa, qalıb x-in kvadratı minus bu 1. Düzlüyü qarşısındakilər. Yəni, bunun əmsalı, bir də bunun əmsalı. Bunun əmsalı x kvadratıdır, bunun əmsalı 1. Bərabərdir. Bunu yenə aça bilərəm. Belə də saxlaya bilər, aça da bilər. Yazıram x minus 3, burada da x minus 1, x plus 1. Aydın oldu indi. Getdik. Dəyişənin hansı qiymətində ifadəsinin qiyməti sıfıra bərabərdir? Kəsrin qiyməti
O vaxt sıfıra bərabərdir ki, surət sıfır olsa. Məxrəc sıfır olsa, məxrəc sıfır olsa, kəsrin mənası olmaz. Surət sıfır olsa, kəsrin qiyməti sıfır olar. Məsələn, sıfırı bölürəm 4-ə, neçə eləyəcək? Sıfır. Amma 4 bölünsün, sıfırın həlli var? Yox da axı. 4 dənə almanın sıfır nəfər arasında necə bölərsən? Bölə bilməzsən. Ona görə həlli yoxdur. Amma sıfırı 4-ə böləndə sıfır eləyir. Bizə deyir ki, bunun qiyməti sıfır eləsin. Bunun qiyməti də o vaxt sıfır eləyir ki, x-in kvadratı minus 4x bərabərdir sıfır olmalıdır. Buradan x-i mötərizə xaricinə çıxartsam, x minus 4-üm 0-dır. Hasil də o zaman 0-dır ki, bu da 0 olmalıdır, bu da 0 olmalıdır. Biz bunu keçmişik. Onda buradan yazaram x bərabərdir 0-a, buradan yazaram x bərabərdir 4-ə. Həm 0 qiymətində, həm də 4 qiymətində. Aydın oldu. Deyir ki, təyin oblasını tapın. Təyin oblası da o deməkdir ki, yəni, bax, təyin oblası deyəndə x ağlınıza gəlsin. X hansı qiyməti ala bilməz? Mən axın başı salam. Bu hissəsin? Bəli. Bax, bu əslində kvadrat tənlikdir bildiyimiz. X-in kvadratı minus 4x bərabərdir 0-dan. X-i mötərizə xaricinə çıxartsam nə qalır? X minus 4 bərabərdir 0 qalır da, Ömər. X-i çıxartdım mötərizə xaricinə, qaldı x minus 4 bərabərdir 0. Hasil 0-dirsə, bu da 0 eləyər. Buradan x bərabərdir 0. Bunu da 0-a çevirən qiymət 4-dür. 4-dən 4 çıxanda 0 eləyir. Bir də bu. Aydın oldu. İndi fikir ver 5 nömrəli sualda. Deyir ki, təyin oblasını tap. Təyin oblası deyəndə ağlımıza o dəqiqə x gəlsin. Yəni x hansı qiyməti ala bilməz. X-a da baxıram ki, bir burada var, həm burada var, həm də burada var. Buradakı x-lar istənilən qiyməti ala bilər. Amma buradakı hər qiyməti ala bilməz. Niyə? Məxrəc 0 ola bilməz axı. Məxrəc 0 ola bilməz ona görə. Yəni 3x minus 6 nə ola bilməz? 0 ola bilməz. Onda buradan 3x fərqlidir. 0-ın üstünə 6 gələrəm. 6. X da fərqli olacaq. 6-nı 3-ə böləndə neçə eləyəcək? 2. Aydın oldu. Çətin deyil. Bax, x-in yerinə 2 qoysam, 3 dəfə 2, 6, 6-dan 6 çıxsam 0. Məxrəc 0 ola bilməz axı. Ona görə x-in 2 qiymətində ifadənin mənası yoxdur. Sonra gəlirəm buna. Kəsrində ixtisar edin. Sadə sualdır. 30-dan 45 nəyə ixtisar gedir? 15-ə. 30-u 15-ə bölürəm. 2. 45-i 15-ə bölürəm. 3. İndi gəlirəm Yaqut sənə. A üstü 4-ü A üstü 3-ə bölsən, bir dənə A qalar burada. Çünki 4 dənədən 3 dənəsi gedəcək. B-lər də gedəcək. Qalacaq 2 bölünsün 3A. D variantı. Aydındır mı? İndi mənə bir dənə kitab açın istəyirsiniz. Bu 7 nömrəlini köçürüm ora. Açın. Tez. 6x kvadratı minus 3 dənə x y. Üzərinə gəlinsin 4x, çıxılsın 2y, bölünsün 9x kvadratı minus 4. Nə deyir? Kəsrini ixtisar edin. Hə, kəsrini ixtisar edin deyirsə, nə eləyərəm? Fikir verin. Bu da biraz kələ kötürlü sualdır. Biraz çətin başa düşə bilərsiniz. Bunları bir qruplaşdırın, bunları bir qruplaşdırın. Necə qruplaşdıraq? 6x kvadratı minus 3xy-dan 3x-i mötərizə xaricinə çıxardıram. Hər ikisində olan. Hər ikisində x var? Var. Hər ikisi 3-ə bölünür? Bölünür. Çıxartdım. Mötərizə xaricinə çıxarmaq həmin ədədə bölmək deməkdir. 6x kvadratını 3x-ə bölsəm, 6-nı 3-ə bölərəm 2. X kvadratını x-ə bölsəm, x qalar. 3xy-ı 3x-ə bölsəm, y qalar burada təkcə. Düzdür mü? 3x-lar gedər. Üstə gəl, bunların ikisindən 2-ni mötərizə xaricinə çıxartsam, 4x-i 2-yə bölsəm, 2x, 2y-ı 2-yə bölsəm, y qalar. Qalar. Bölünsün. Məxrəci də müxtəsər vurma düsturu kimi yazmaq olar. Belə yaza bilərəm məxrəci. 3x-ın kvadratı minus 4-ü də yazıram 2-nin kvadratı. Kvadratlar fərqi düsturu. Mən də yazıram, bax bunu. 3x minus 2, 3x plus 2. 3x-i 3x-ə vuraram 9x kvadratı, mənfi 2-ni müsbət 2-yə vuraram 4. 7-ci mövzular deyəsində bərabərdir. Hər ikisində 2x minus y olduğuna görə 2x minus y-ı mötərizə xaricinə çıxarda bilərəm. Düzdür, burada da var. Burada da var. Çıxartdım mötərizə xaricinə. Qaldı 3x üstə gəl 2. Əmsallar qabaqdakı. Bölünsün 3x minus 2, burada da 3x plus 2. Olduğu kimi yazdım. Bu ilə bu getdi, getdi. Qaldı 2x minus y, burada da qaldı 3x minus 2. Çətindir. Evdə bir də analiz edəyərsiniz. Yaxşı mı? YouTube-dan baxarsınız, atacam linki. Yəni, ilk dəfədən əla başa düşüm söhbəti ola bilməyəcək də burada biraz çətin olacaq. Baxın buna. Dəyişənin hansı qiymətində ifadənin mənası yoxdur. Deyə bilərsiniz, ifadənin nə vaxt mənası? Ay, sağ ol. Bu sıfır olsa, düzdür. Bu sıfır olsa ifadənin mənası olmaz. Yazaram 2x minus 5 bərabərdir sıfıra. 2x bərabərdir. Sıfırın üstünə 5 gələrəm. 5, 5-i ilə 2-yə bölərəm. 2 tam 10-5 qiymətində. Sonra bir dənə buradan yazaq. Köçürək.
Deyir ki, A çox ədlisini buna böldükdə, bir dənə A çox ədlisidir, fərz edək. Bölürəm 2x kvadratı, minus x plus 1'ə böldükdə. Natamam qismətdə 2x alınır, qalıqda 5 alınır. Yaxşı, belə bir şey yadınıza salaq. Bölünən, bölən, qismət, bir də qalıq. Buradan bölünəni tapmaq üçün nə edirdik? Qismətlə opsiyonu bunu vururdum, üstünə qalığı gəlirdik. Elə deyil. Yəni böləni, qisməti bölənə vururdum, həmişə üzərinə qalığı gəlirdim. Burdan da bu A-nı tapmaq üçün bu qisməti bu bölənə vurmalıyam, 2x-i vurmalıyam, 2x kvadratı minus x üstə gəl 1-ə, üzərinə də həmişə qalığı gəlirəm. Qalıq neçədir? 5. Okeydirmi bura qədər? Getdik. Bərabərdir. 2x-i 2x kvadratına vursam 4 dənə x'in kubu. Bir dənə x, 2 dənə x. 2x x'a vursam 2x'in kvadratı. Üzərinə gəl 2x'i 1'ə vursam 2x. Üzərinə də gəlsin 5. A çox ədlisinin əmsallarını tap deyir. Bir əmsalı 4'dür. Digər əmsalı mənfi 2'dir. Bu da müsbət 2'dir. Bu da müsbət 5'dir. Əmsalların cəmini istəyir. Bunlar gedər 4'ün üstündən 5 gələrəm 9. Aydın oldu. Sadəcə vurdum açdım mötər səyinə. Hə, bu 10-cu manağıldır. 10-cuda nə edirəm? 10-cuya fikir verin. Bunların ikisini bir qruplaşdırıram. Buradan x kvadratını mötərizə xaricinə çıxartsam. İkisindən x kvadratı var da, ən kiçik. Qalar x üstə gəl y. Bunların ikisindən də x-i mötərizəyə alsam, qabaqdakı mənfiyə görə bu plus olar. Hər ikisində x plus y olduğuna görə x plus y-ı mötərizə xaricinə çıxartdım. Bunda da, bunda da. Bu nəmsalı 1-də axı burada yazılmayıb. Qalıb x-in kvadratı minus 1. Yəni bir vurğu, bax bunun budur. Vurğulardan biri y variantı buna getdi. Düzdür. İndi B variantını orada, burada yazdım ki, daha aydın olsun. Ömər, aydın olur? Elə də, tamam. Temboli onlinesan. Temboli onlinesan. Bax, bunların ikisinə bir baxaq. X kvadratını mötərizə xaricinə çıxardıram. Qaldı x-in kvadratı üstə gəl y. Elə deyil. 4 dənəsindən x-in çıxartdım. Buradan da x kvadratının özü gedibsə y qalıb, hə? Çıxılsın, bu dörtləri çıxardaram buradan. Qalar x kvadratı üstə gəl y. Niyə üstə gəlməli mə? Çünki qabaqdakı mənfiyə görə. Bərabərdir. Hər ikisində x kvadratı üstə gəl y olduğuna görə çıxartdım bir də babları. Qaldı x kvadratı minus 4. Burada da gedəcək C variantı. Vurğulardan biri budur. Və çox ədlinin dərəcəsindən danışır. Çox ədlinin dərəcəsi neçədir burada? X kvadratını x kvadratına vuranda x üstü 4 olur. Ən böyük dərəcə götürürsən. 4. 3-dən saldım, sən 3-də saldın. Gördün? Dərəcəsi 4 oldu, düzdür. X kvadratını x kvadratına vuranda dərəcə 4 eləyirdi, x üstü 4. Ona görə 4 olur, düzdür. Məhəmməd də bax, bütün suallara səhv cavab verən. O, YouTube-dakilər də bilsin, Instagram-dakilər də bilsin. Familiya nədir Məhəmməd? Süleymanov. Deməli, getdik. Burada bu çox ədlinin də dərəcəsi, fikir verin dərəcəsinə. Neçədir Məhəmməd bu çox ədlinin dərəcəsi? 8. Neçədir Mədinə bunun dərəcəsi? 4. Xeyr. Ömər neçədir bunun dərəcəsi, bu üçüncünün dərəcəsi? Mən x üstü 6. 9 mənim. Xeyr. X-i x üstü 4-ə vuranda, bəli, x üstü 5 edir. Deməli, dərəcə ən böyük dərəcə olacaq. Vurub açsanız görəcəksiniz ki, bunun da dərəcəsi 5-dir. Aydın oldu. Yəni, o birləri açmıram, sadəcə bura dərəcədən söhbət gedir. Vəsəl.